Bismillahirrahmanirrahim ve bihî nestaîn ve sallallahu alâ seyyidinâ ve nebiyyinâ Muhammed ve âlihittahirin. Assalâmuun aleykum ve rahmetullah. Hər birinizi silsiləbə olaraq əqidə dərslərində xoş gördüyük və Allah'a şükürlər edirəm ki, yenə bizə bu tövfiqi inayat elədi, bu fürsəti bizə verdi ki, mühüm olan əqidəvi dərslərdə siz əzizlərin xidmətində ola biləcək. Bugünkü dərsimiz Allahı tanımağın yolları barəsindədir. Hansı dəlillər əsasında biz Allahı tanıya bilərik? Baxmayaraq ki, keçən dərslərdə işarə olundu ki, Allahın varlığı Quran məntiqinə əsasən bədiidir, dəlilə ehtiyacı yoxdur. Hər bir insan öz vücudunda Allahın varlığını dərk edir. Dildə inkar etsə də belə, qəlibən vicdandan, fitrətən bilir ki, məni yaradan vardır. Mən özüm özümü yaratmamışam. Bir varlıq vardır ki, maddədən, maddənin fovqunə durur. Bütün aləmə hakimdir, bütün aləmi idarə edir. Hər bir insan öz vücudu ilə bunu dərk edir. Amma bunun kənarında bizim böyük alimlərimiz, filosoflar, İslam filosofları, əlbəttə digər filosoflar da, qeyri-müslüman olan müsəl filosoflarda öz həddlərində Allahın vücudu üçün müxtəlif dəlillər ee və müxtəlif arqumentlər gətirmişlər. Amma biz İslam dairəsində danışırıq. Ki, filosofların öz özlərinə məxsus dəlilləri vardır, çox dəqiqdir. Baxmayaraq ki, ümumi insanların dərkindən bir az uzaqdır fil-fəlsəfi dəlillər. Amma çox dəqiqdir. Heç bir irad və işqalı və nüksanı yoxdur. Altı nümunə mən dəlildə burada işarə etmişəm ki biri filosofların dəlildir ki bu dəlilin adına dəliil ili imkan və vucub deyillər. İnşallah bunun barəsində danışarıq. 2-ci dəlil mütəkəllimlərin, kalam elimlərinin, al-kalam alimlərinin dəlilləridir. Bu dəlilin də adı hudus dəlilidir, imkan və hudus dəlili. 3-cü dəlil və bütün insanların dərdinə dayanan nəzim dəlildir. Qurani-Kərim də bu dəlilə həddindən artıq çox təkid edir. 4-cü dəlil hərəkət dəlilidir ki adətən Təbiətşünaslar bu aləmdə, yəni təbiət aləmində təfəkkür etmək vasitəsilə Allahı isbat edən alimlər hərəkət dəlilinə e, söykənirlər. 5-ci dəlil fitrət dəlidir, Quran buna da təəkid edir və biz keçən dərsimizdə işara etdik ki, hər bir insan fitri olaraq Allahı qəbul edir, Allaha mənəfəti vardır. 6-cı dəlil ariflərin, irəfaların dəlildir ki, Onlar, e, necə deyirlər, Allahın vücudun o qədər bədihi bilirlər ki, deyirlər ki, biz Allahı vücudumuzla dərk edirik. Hətta də dəşkdən də yuxarı, yəni Allahın vücudun biz ehsas edirik qalbən və vücudə. Altı nümunə də, e, necə deyirlər, dəlillərə işara olunub ki, bu dəlillər hər birinin özünə məxsus həm imtiyazları var, həm də bəzi iradə və işqalları var. Filosofların dəlili baxmayaraq ki çox möhkəm dəlildir, əqli bir dəlildir. Heç bir şəxs eləyə bilməz, ona necə deyirlər ki, raddeləsin, amma buna baxmayaraq bunun bir iradı var. İradə də bu baxımdan iradı vardır ki, ancaq filosofların hüznə məxsusdur və yoxsa fəlsəfi və əqli elmlərlə məşğul olan insanlar edə bilər ki, bunların dəlilin olduğu şəkildə dərk edib başa düşsünlər. Amma ümumi insanlar Heç vaxt eləyə bilməzlər ki, məsələn, burada təsəssülün batil olmaq məsələsi var, doğru var də, doğrunun batil olmaq məsələsi var, imkan nədir, vacib nədir, bunların özünə məxsus izahları var. Əgər mən burada bu dəlilləri izah edəm, bəlkə hər bir terminini gərək bir dərsdə biz izah edək ki, vacibdan məqsəd nədir, vacibü'l-vücud, mümkünü'l-vücud, təsəssül niyə batildi, doğru niyə batildi, bu terminləri izah etsək bizim dərsimizin hədəfindən uzaqlaşarıq. Biz istəyirik o dəlillər ki, ümumi insanlar eləyə bilərlər, onun vasitəsilə Allahlarına yaxınlaşsınlar və Allahlarını isbat etsinlər, o dəlillərə işarə edək. Bəs birinci dəlil ki, filosofların dəlili, baxmayaraqsa çox möhkəm, e, necə deyirlər, iradə olunmaz bir dəlidir, amma bu bütün insanların dərdinə dəyməz. İkinci dəlil mütəkəllimlərin dəlili, mütəkəllimlərin dəlili, baxmayaraq ki, fəlosufların dəlilindən nisbətdən bir az sadədir, amma bunun da özünə məxsus bəzi irad və işqalları var ki, filosoflar mütəşəhhil ilm alimlərinin bu dəlillərin necə deyirlər, möhkəm bilmirlər, irad və işqal edirlər. Həqiqətən də o irad və işqal öz yerində necə deyirlər, tutarlıdır. Amma üçüncü dəliliki və işarə olunur ki, Quran buna təəkid edir və ümumi insanlarda bunu dərk edə bilərlər və bunun vasitəsilə Allahın vücudunu və varlığını isbat edə bilərlər. Bu nəzm dəlididir. Allah Mütal Quranda çoxlu ayələrdə işarə edir. Mən bir neçə ayəyə burada qeyd etmişəm. Ghoshiya surəsinin 17 və 18-i və bunun davamında da bəzi ayələr var. Allah Mütal bürçi. Auzu billahi minəş şeytanir rəcim. Əfsalə yənzuruna ilal ibli keyfe xulliqat və ilal sema keyfe rufiat və ayən davamı da var da və ilal ərzi keyfe sutihat və ilal cibalı keyfe nusibat. Allah Mütal burda bütün insanları dəvət edir ki, yaranmış aləmə diqqət yetirsinlər. Nümunə olaraq dəviyə. Dəvə Allahın yaratdığı bir heyvandır. Amma Allah Mütal buyurur ki, ayə bu insanlar nə üçün dəvənin xilqətində təfəkkür etmirlər? Əfəllə yənzurūna, nə üçün nəzər etmirlər, baxmırlar? İbrət gözüyinə nə üçün baxmırlar ki, tank Allahın varlığını dərk etsinlər. Və ilə's-səmā'i kayfa rufi'at, nə üçün nəzər etmirlər ki, bu coy necə yuxarıda qalmışdır, qal, qalmışdır belə. Bu vəziyyətə gəlmishdir. Və ilə'l-ərzi kayfa, və ilə'z-cibāl kayfa nusibat, bu dağlar necə yerində qərar tapmışdır. Yer nəcürə insanların ayaqları altında fərş olaraq qərar tapmışdır. Həqiqətən Allahutaala insanları dəvət edir bu aləmdə. Allahın yaratdığı müxtəlif məxluqatda nəzm və intizam var və bunun vasitəsilə istəyir ki Allahın vücuduna bizi yönəltsin. Bu bir nümunədir. Bunun kimi nümunələr Quranda çoxdur. Başqa bir ayədə Fussilet surəsinin 53-cü ayəsində Allahutaala buyurur ki: "Sənurihim ayatin fil afaqi və fi anfusin, hatta yatabaina lahum ennehu lhaqq". Allah Mutaala biz insanlara öz nişanələrimizi göstərmişik və göstərəcəyik də. Harada fil afaqi və fi anfusim. Həm insanların öz vücudunda, ənfus deyillər. Həm və fil afaq, afaq yəni xarici aləmdə. Allah Mutaala buyurur ki, biz öz varlığımızı insanlara isbat etmək üçün öz nişanələrimizi həm xarici aləmdə, həm insanın öz daxili aləmində onlara göstərmişik. Əgər onlar nəzər etsələr, baxsalar, onlar bilərlər ki, hətta yətəbə yenə annahul hak. Hətta bunlar üçün aşkar olar ki, həqiqətən Allah haqqdır. Bu aləmin yaradanı var, insanın yaradanı var. İnsan özü özlüyündə vücuda gəlməmişdir. Allah mutal bu ayədə insanları dəvət edir. Həm öz xilqətində, həm ətraf mühitdə, xarici aləmdə təfəkkür etsin, Allahı dərk eləsin. Belə bu səbəbdən də Əzrət Əli (ə.s.)-in gözəl bir şalamı var, buyurur ki, Mən ərəfə nəfsə hu qad ərəfə rəbbəhu. Hər kəs özünü tanıyarsa, qad ərəfə rəbbəhu. Belə bir insan öz Rəbbini də tanımış olar. Bəs bunu əsasən insanın öz xilqətində belə o qədər nəzm və intizam vardı ki, insan bu nəzmə diqqət yetirməydilər. Bu nəzm və intizamda təfəkkür etməklə, etməklə bu nəzmi yaradanı da tanıya bilər. Başqa bir ayədə işarə edim. Zarsiya surasının 3-cü ayəsində Allah mətalub buyurur ki: "Ən-nəfs semavati vəl-ərd lä-ayatin lil-mu'minin". Ey insanlar, həqiqətən, göylərin və yerin yaradılışında nişanələr var iman gətirən şəxslər üçün. Əlbəttə bunu mömin insanlar, Allah'a imanı olan insanlar eləyə bilərlər ki, dərk etləsinlər, ətraf mühitə baxsınlar, bunun vasitəsilə Allahın büzudun bu cuduna iman gətirirsən. Əlbəttə bu ayələrin təfsirə də ehtiyacı var. Bu o mən zahiri tərcüməsinə kifayət edirəm. İstəyirəm bu ayələrin bu vasitəsi ilə e, bu mətləbi çatdıram ki, Quran ayələri nəzm dəlilinə həddindən artıq çox təkid etmişdir. İnna fi's-semavati vel arzi la'ayatin lil mu'minin və fi xalqikum, yəni ki yerin, göyün yaradılışında, bəlkə sizin öz xilqətinizdə də ayələr var. و ما يبس من ضابطه حتثين يرضه يرضه مختلف نزه ديارلار محيطларда صحراларда мешалarda daryalarda farakende olub yayilmis heyvanatların özünde de ayatin liqumin yokun yagin qomusun nişanelar var da ihtilaf layl va nahar gecenin günduzun gəlib getmeyinde bunların hamısında allahun nişanı albetə bu ayanda davamı vardır Baş bunu əsasən Quran nəzm dəlilinə həddindən artıq çox täəkküd edir. Gərək nəzm dəlilinin vasitəsi ilə biz bu aləmə nəzm verən varlığı, bu aləmdə nəzmi yaradan yaradan varlığı tanıyaq. Bu nəzm dəlili ən möhkəm dəlillərdən biridir. Bunun imtiyazlarından biri budur ki, bütün insanlar savadından, elmindən aslı olmayaraq bütün insanlar bunu dərk edə bilərlər. Elə bu səbəbdən də Quran bütün insanlara, savadlı, savatsız insanların hamısına nazil olduğu üçün bu dəlilə həddindən artıq çox təhkid edir. Baxın, hər bir insan nəzm dəlilindən eləyə bilər Allahın isbat eləsin. Əlbəttə nəzm dəlilinin mantiqi e, necə deyirlərlər, ardıcıllığının mən gələndərsə sizlərin nəzərinə çatdıracağam, izah edəcəm nəzmdəlili suğrası nədir, kubrası nədir, nəticə nədir. Amma burada istəyirəm nəzmdəlilinin əhəmiyyətinə və bunun digər dəlillərindən olan imtiyazına işarə edəm. Ki nəzmdəlili bütün insanlara aiddir. Savad olmayan insanlar belə eləyə bilər bu dəlilin vasitəsilə öz Allahını tanısınlar. Əziz peyğəmbərimiz səhabələri ilə bir evin qanarı ilə gedirdilər. Gördülər bir xanım ə e, öz həyatında əyiləşmiş. Əlində o zaman kədər dövrdə yun, necə deyirlər, e, sap düzəltmək üçün cəhrə əyirərdi. Biz cəhrə deyərək fırladırdı bunu. Əziz peyğəmbərimiz yaxınlaşdı səhabələrindən bu xanımə salam verdiqdən sonra buyurdu ki: "Ey xanım, de görən Allahını nə ilə tanımısan?" Yəni Allahı tanımağa sənin dəlinin var, yoxsa yox. Elə o qoca xanım ki, oturmuşdu yerində, əlin dovu cəhrəni fırladırdı, bir anlığına əlin çəkdi cəhrədən. Əlin çəkcək bu cəhrəyə dayandı. Təbii ki, dayandı. Cəhrəyə dayandıqdan sonra üzün tutdu peyğəmbərə dedi: "Ya Rasulullah, mən Allahımı bu cəhrə ilə tanımışam." Dedi: "Niyə yəni bu cəhrəni vasitəsilə tanı tanımırsan?" Xanım dedi ki: "Ya Rasulullah, əgər bu balaca bir cəhrənin fırlanmağında mənim kimi bir zəyif qadına, qoca bir qarıya ehtiyacı varsa, nəcür ola bilər ki bu yerin, göyün, ulduzların, ayın, günəsinin xaliki olmasın, yaradanı olmasın. Əgər bu gecə gündüz varsa, fəsillər ardıcıl olaraq gəlib gedirsə, bunun hamısının bir nazime, yəni nəzim verənə, yaradanına ehtiyacı var. Əgər yaradan olmasa, bu nəzim intizamı da olmasa, gecə gündüzün gəlişinin heç də deyirlər mənası olmasdı. Bəs görün bu xanım da öz dərci sayəsində nəzm dəriliyi ilə Allahın vucudunu və varlığını isbat etmişdir. Bu hadisədən sonra peyğəmbərimiz uzun tutdu səhabələrinə belə buyurdu: "Va aleykum bi dinil əcaz. Siz də ən azından, ən azından bu xanım kimi Allahınızı tanıyın. Va aleykum bi dinil əcaz." Bu qoca qarıların dinin sizə tövsiyə eləyirəm vəsiyyətidirəm. Yəni bu qarı öz səviyyəsində Allahın vücuduna dəlili vardır, burxanı vardır, arqumenti vardır. Hər bir insan gərək öz Allahın isbat eləsin, lakin birinin savadı çoxdur, gərək möhkəm dəlili olsun. Birinin savadı azdır, öz tutumu dərəcəsində eləyə bilər Allahın varlığının isbat eləsin. Bəs nəzm dəlili digər dəlillərdən fərqli olaraq həm ümum insanlara aidiyyəti vardır, həm də ki Qur'an bu məsələyə çoxlu ayələrdə təkid etmişdir. Burada bizim vaxtımız tamam oldu. İnşallah gələndərsdə nəzmdəlilinin bir sıra xüsusiyyətlərinə və izahına işarə edərik. Vəs salamun aleykum və rəhmətullah və bərəkatu